Salamu aleikum. Bir abunəcim xahiş elədi ki, Ağdabanə aid bir çəkiliş, bir video düzəldim. Düzüm mən bilmirdim Ağdaban nədir, Ağdaban haradır. Ona görə Vikipediya-nı açdım. Vikipediyada ən birinci rastıma gələn yazı Ağdaban fəvəcəsi yazısı idi. Dağlıq Qarabağ münaqişəsində olan zamanı aprelin 8-i 1992-ci ildə fəciə olmuş. Birinci Ağdabanə yaxınlaşaq. Quranın nə olduğuna bir baxaq. Bu gördüyünüz dağların ovudu içində yerləşən bu kənd Ağdaban kəndidir. 1992-ci ildə aprel ayının 8-də Kəlbəcənin işqalından təqribən 1 il əvvəl ermənlər tərəfindən Kəlbəcənin sonrakı dövrüdə işqalına şərait yaratmaq məsələsi ilə rayonun Ağdaban kəndində törədilmiş soyqırım hadisəsi. Demək ki Bu fəciə belə Ağdaban fəciəti kimi məşhurdur. Yenə aprel aylarında Kəlbəcərdə ermənlər bu köməksiz dağlarda gizlənmiş, təhlənmiş bu kəndə girib əhalisinə zülm ediblər. Əksərisini işkəncə veriblər, öldürüblər. İndi mən burada dəqiqliyindən deyim. Kəlbəcər rayonunun 130 evdən ibarət Ağdaban kəndi tamamilə yandırılmışdır. Baxaq Ağdaban kəndinin yanmış evlərinə Xan, heç bir ev yoxdur. Heç bir bina sağlam deyil. Bu ancaq yanan evlərdə belə şey baş verir. Yanan evlərdə daşlar əriyir, yağışda, qarda tədricən yoxa çıxır. Bax, gördüyünüz bu yer Ağdaban kəndi ərazisidir. Bu 2019-cu ilin xəritəsidir. 2019-cu ildə burada salamat bir şey yoxdur. Sadəcə bir da bina var. Norşa geniş salınmış bağlara xuşyullar. 779 nəfər dinc sakinlərinə burada müxtəlif növüşkəncələr verilmiş. 67 nəfər isə amansızcılıqla qətillə yetirilmişdir. Bundan əlavə 2 nəfər itkin düşmüş, 12 nəfər isə ağır bədən xəsarətləri almışdır. Bir balaca kəndin 67 nəfərin öldürülməsi nə deməkdir? Bu fəciə April döyüşlərində 100 əskərimiz şəhid olmuşdu. Bu 44 günlük Erməni bombardımanı 99 mülkə halimiz şəhid olmuşdu. Bu balaca kənd isə 92-ci ildə heç bir müharibə olmadan Dağlıq Qaraqabax separatçıları tərəfindən 67 nəfərin öldürüblər, 2 nəfərini isə yəqin ki özlərindən əsir götürüblər. Ağır bədən xəsarəti almışdır 12 nəfər. Bəli, evet. bu Vikipediya-dan aldığımız informasiyadır. İndi isə Ən son mümkün olan şəklinə baxaq bu yerlərin peşdən 2005-ci ilin şəklidir. Baxırsınızmı? 2005-ci ildə binaları görünür, yaşayış yerləri görünür. Baxın, bu evlər bu dağlara sığınmış mülki əhali. Kimə nəyə elgir 22? Ermənlər onları belə işgəncə eləyib yurdundan qovdular. Sırf bunların günahları müsəlman olmaqdır, günahları Azərbaycanlı olmaqdır, Azərbaycan vətəndaşı olmaqdır. Və ona görə də bunların evlərini yandırırlar, yurdlarını yandırırlar. Baxın, o illərdən bu illə 30 il keçdi. 30 il ərzində Ermənlər burada bir dənə ev tikmir, bir dənə tikili qurmuy bir dənə əkin yeri eləmiyib, bir dənə bağ salmıyib. Ay alçaq erməni, sənin nəyinə lazımdı bu yerlər? Nəyə görəsən bu halı qırırdın? Nəyə görə bu insanlara işgəncə verir? Demək ki, bunlar o yırtıcı heyvanların gözü qan götürmüş, o yırtıcı heyvanlardır ki, əllərinə imkan düşür, şans düşür və onlar bu şəkildə türk, müsəlman mülkəhalini qanına qaltan edirlər. Bu günlər isə Rusiyanın sülh məramları adından gəlmiş işğalçı ordusu ermənlərə daydayılıq eləyir və onları qoyur.